Deyir, bəhmən, nə yatmısan? Qalx məzarından. Alındı kəlbəcər gözlərin aydın. Qurtardıq köşkünlük dərd azarından. Alındı kəlbəcər gözlərin aydın. Çayır sucayəti qalxsın yataqdan. Ay xaqani, susdur dəmirçi, dinbir rəvaqdan. Yanında yer saxlaman ayaqdan. Alındı kəlbəcər gözlərin aydın. Ziyəddin sən görən Ziyəddin deyil. Gəmçəksiz dağları döyməyirmeyil. Ay Rövşən, aşkın xoşuna gəlməz bu şehir. Alındı kəlbəcər gözlərin aydın. Qardaş, mən təbrik edirəm. Bu qələbəni bizə yaşadan ordumuza Allah hər zaman müzəffəri, qalibiyyəti qismət eləsin. Allah Ali Başkomandanımız, cənab Prezident İlham Əliyevi, Allah bu millətin, bu xalqın başından əksik eləməsin. Hər zaman bizim ölkəmiz başda olsun, başımız həmişə uca olsun, alnımız açıq olsun. Allah şəhidlərə qəni-qəni rəhmət eləsin. Onları Allah Kərbala şəhidləri ilə, İmam Hüseyn şəhidləri ilə hər zaman məşhur eləsin. Allah onların yerini cənnət eləsin. Qazilərimizə Allah tez bir zamanda şəfa versin. O gün olsun ki, doğma Kəlbəcərimizdə, Laçınımızda, Ağdamımızda bax belə gözəl tədbirləri, gözəl toyları eləyək inşallah. Sağ olun, qadan alın. Allah oğlumuzu qorusun. Qarabağ Azərbaycandır. Gördüyünüz bu qardaşımız Qaçay Kəlbəcərlidir. Yəqin ki, YouTube kanallarında öz dəstək xətləri ilə toylarda olubdur.